Salam xoşurdu. Kanal izləyicilərimiz 50 kvadrat bir otağın iki otağa yığılma. Bax belə bir mənzildir. Gördüyünüz mənzil. Kiraya bir mənzildir. Televizoru, kondisioneri, stol stulu, divan kreslosu, mətbəx mebeli, kombi sistemi, xaladeniki. Bax bu mətbəxi gördüyünüz kimi hər bir şəraiti var yaşamaq üçün. Kiraya verilir mənzil, 350 manat təşkil edir mənzilin aylık kiraya haqqı. Bax bu gördüyünüz mənzilin sanuzeli. Bu da mənzilin yataq otağı. Bax gördüyünüz böyük bir yataq otağıdır. Hər bir şəraiti var. Diqqətin sizin, təşəkkür.